müasir insanlara günəşin və ayın tutulması unutulmaz təsir bağışlayır. Qədim dövrlərdə günəşə və aya tanrı kimi tapınan xalqlar bunu bəşəri faciə kimi qəbul edirdilər. Babilistanda və Çində isə tutulma hadisəsini öncədən xəbər vermək astronom və astroloqların ən mühüm vəzifəsi hesab olunurdu. Tutulmanın diqqətlə izlənilməsi və qeydə alınması tutulmaların ardıcıllıq dövrünün açılmasına, yəni növbəti tutulmanın vaxtının əvvəlcədən hesablanmasına gətirib çıxardı. Bununla da elmə məlum oldu ki, hər 18 il 11 gün 8 saatdan bir tam günəş tutulması baş verir. Buna astrologiyada Saros dövrü deyilir. Astroloji təyinatlara əsasən günəş tutulmasının təsiri heç də bu astronomik hadisə baş verən anda olmur. Hesab olunur ki, tutulma zamanı zodiakda həssas aktiv nöqtələr yaranır. Bu nöqtələr yaxın planetlərdə, eyni zamanda onların himayəsində olan bürclərdə baş verir. Və bu həssas nöqtələr tutulmadan sonra zəifləməyə doğru gedir. Günəşin tutulması ay diskinin günəş diski üzərində qısa müddətli proyeksiyasıdır. Yerdən baxanda tutulma tam və ya hissələrə bölünmüş şəkildə görünür. Günəşin tam tutulması yerin çox az hissəsində müşahidə olunur. Yerin fırlanması nəticəsində zolaq şəklində görünür. Bir qayda olaraq bu zolağın eni 270 kilometrdən böyük olmur. Tam tutulma zonasını, həmçinin ayın kölgəsinin düşdüyü yer səddinin hissəsi kimi də müəyyənləşdirmək olar. Adətən tam tutulma müddəti 10 dəqiqədən çox olmur. Bu mərhələdə yerə qaranlıq çökür, sanki qaş qaralır, planetlər və parlaq ulduzlar aydın şəkildə görünür. Günəş düzgün formada olmayan parlaq şüalı örtüklə əhatələnmiş dairəvi ləkəyə oxşuyur. Üfüq çəhrayı şəfəqə boyanır. Bu, tam tutulmanın müşahidə olunmadığı və günəşin hissə isə işıqlandırdığı yer səthinin qonşuluğundakı hissələrindən gəlir. Günəşin natamam tutulması və tutulma zonasına yanaşı olan daha böyük ərazidə müşahidə olunur. Ay diskinin proyeksiyası zamanı, ay günəş diskinin üstünü tam örtmür. Bu anda üzüyə bənzər günəş tutulması müşahidə olunur. Maksimal dərəcədə günəş qara mərkəzi olan yanar üzüyə bənziyir. Əgər yerdə yalnız ayın yarı qaranlıq hissəsi yerə düşmürsə, onda yerin heç bir hissəsində tam tutulma müşahidə olunmur. Və belə tutulma yarımçıq günəş tutulması və ya qövsvari günəş tutulması adlanır. Günəşin tutulması, ayın tutulması kimi hər sinodik ayda, yəni hər təzə ay çıxanda 30 gündən bir baş vermir. Yalnız təzə ayın ay orbitinin qovşağına yaxınlaşanda baş verir. Qarşımızda duran 2021-ci ildə astronomik tutulmaların da sayı 4 olacaq. Nəzərinizə çatdırım ki, bundan əvvəlki 2 ildə il ərzində 6 dəfə belə hadisə olmuşdu, amma bu dəfə minimuma enib 2021-ci ildə 4 tutulma olacaq. Onların sırasını sizlərə çatdırmaq istəyirəm. Adi ay tutulması 26 mayda baş verəcək. Yəni mayın 26-sında 2021-ci ildə baş verəcək. Bakı vaxtı ilə saat 16:14-də Oxatan bürcünün 5-ci dərəcəsində. İyunun 10-unda qövsvari günəş tutulması baş verəcək. Bu da Bakı vaxtı ilə saat 15:52-də Əkizlər bürcünün 19-cu dərəcəsində. Tam ay tutulması noyabrın 19-unda baş verəcək. Bakı vaxtı ilə saat 13:57-də Buğa bürcünün 27-ci dərəcəsində. Və nəhayət sonuncu tutulma tam günəş tutulması olacaq ki, bu da dekabrın 4-ündə baş verəcək. Bakı vaxtı ilə saat 12:44-də Oxatan bürcünün 12-ci dərəcəsində. Yeri gəlmişkən tutulmaların vaxtı çatdıqca ənənəmizə uyğun olaraq onlar haqqında ayrı-ayrılıqda daha geniş məlumatları nəzərinizə çatdıracaq.
Dikkatinize göre sağ olun. Kanalımıza abone olmayı unutmayın. Onu da unutmayın ki Tanrı ulduzlardan daha yüksekte durur.